Vətən müharibəsi zamanı qəhrəman hərbçilərimiz böyük qəhrəmanlıqlar göstərərək torpaqlarımızı erməni işğalından azad etdilər. Xalqımızın 30 illik həsrətinə 44 gündə son qoydular. Bugün özünü qalib ölkənin vətəndaşı hesab edən hər bir azərbaycanlı vətən uğrunda savaşan qəhrəman oğullarımızla qürur duyur. Vətən uğrunda canını fəda edən qəhrəmanlardan biri də mayor Quliyev Elnur Eldaroğludur. O, 25 iyul 1984-cü ildə Füzuli rayonunda anadan olub. 1994-cü ilin avqustunda Füzuli rayonunun Ermənistan silahlı qüvvələri tərəfindən işğal edilməsindən sonra Quliyevlər ailəsi Beyləqan rayonunun qəhrəmanlı qəsəbəsində yaşamağa başlayıb. İkinci sinifə gedəndə məhfur qonşularımızın bizə elədiyi hücum nəticəsində Elnur öz elindən, obasından, öz doğma rayonundan qaçqın düşdü. 1991-2001-ci illərdə Qəhrəmanlı qəsəbə tam orta məktəbində ibtidai təhsilə yerənib. 2002-2003-cü illərdə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbində artilleriya ixtisası üzrə ali təhsil alıb. 2006-2007-ci illərdə Azərbaycan Silahlı Qüvvələrinin təlim-tədris mərkəzində yerüstü artilleriya tağım komandiri kurslarında iştirak edib. 2007-2013-cü illərdə Azərbaycan Silahlı Qüvvələrinin Gəncə şəhərində yerləşən en sayılı hərbi hissəsində leytinant hərbi rütbəsində xidmət edib. Uşaqlıqdan o həmişə elə körpə vaxtıda özü balaca avtomat düzəldərdi. Həmən avtomatına güya düşmənləri qovurdu, düşmənləri qırırdı. Həmişə deyirdim ki, ayın, sən nədən yoldaşlarınla oynamırsan? Gedib deyir ki, yox, mən hərbçi olacam. Bax, düşmənləri öldürürəm, uğurları, quldurları tuturam. Elə həmin vaxtlardan da baxırdım ki, Elnurun hərbçi olmaq istəyir. Arzusu hərbçidir da. 2013-2015-ci illərdə Qədəbəy rayonunda yerləşən en sayılı hərbi hissədə bölük komandiri, 2015-2019-cu illərdə isə Axstafada yerləşən en sayılı hərbi hissədə maddi-texniki təminat bölüyü komandirinin şəxsi heyətlə iş üzrə müavini vəzifəsində xidmət edib. Vətən müharibəsi zamanı təxliyə rəisi vəzifəsinə təyin olunub. Elnur ailəsi ilə gəlib gecə saat 5-də görüşür. Çıxanda yoldaşı deyir ki, Elnur, bəs yaxşı, sən gedirsən biz, mənim torpağım, vətənim dardadır, getməliyim. Vəzifəsinin cəbhədən geriyə təxliyə prosesinin idarə edilməsi olmasına baxmayaraq, Elnur Quliyev Cəbrayılın və Füzulinin azadlığı uğrunda döyüşlərdə savaşıb. Elnur Quliyev Füzuli rayonu ərazisində olan İlanlı dağına Azərbaycan bayrağını sancan birinci hərbçi olub. Ad günündə belə dedi ki, az qalıb, ata az qalıbdır, torpaqlarımızı azad eləyəcəyik, o müjdəni də sənə mən verəcəm. O, 2 oktyabr 2020-ci ildə Füzuli döyüşləri zamanı mühasirəyə düşən şəxsi heyətin xilas edilməsi üçün tabor komandiri və 4 nəfər döyüş yoldaşı ilə birgə döyüşə daxil olub. Erməni ordusunun səngərinə daxil olaraq onların xeyli sayda canlı qüvvəsinin məhv edilməsində, həmçinin şəxsi heyətin xilas edilməsində, Ermənistan ordusunun irəliləməsinin qarşısının alınmasında fərqlənib. Döyüşlər zamanı tabor komandiri Orxan Əkbərov həmçinin 4 döyüş yoldaşı ilə birlikdə şəhid olub. Füzuli rayonunda dəfn edilib. Hərbi hissə qarşısında qoyulmuş vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan bayrağı ordeninə layiq görülüb. Azərbaycan prezidentinin sərəncamlarına əsasən vətən uğrunda və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. Ailəli idi, iki övladı yadigar qalıb.